Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 28 mart 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Əvvəlcə deyim ki, bugünkü astronomik mənzərə insanların ə, o şuur altında mövcud olan bəzi planların, bəzi fikirlərin aktivləşmə dönəmidir. Ə, biraz da insanlardakı qisasçılıq, kinin qıruzə verilməsinə zəmin yarada bilər. Ona görə diqqətli olmaq lazımdır. Yəni sağlam ideyanız varsa, Allaha xoş gələn bir planınız varsa, məs onun icrasına çalışın. Belə məqamlarda rəqabət mühiti də aktiv olur. Kimsə pislik edə bilər, heç də hər bir rəqabət sağlam olmur, bilirsiz. Kimsə işlərinizə mane ola bilər, planlarınızı poza bilər. Ona görə də bu səbəbdən də lazımdır ki, heç də o gizli planlarınızı, o hədəfinizi etibar etmədiyiniz adamlara söyləməyin. Yəni günün bizə verdiyi başlıca tövsiyə budur. Ayrı-ayrı -ayr bürclərin də gündəlik proqnozunu, yəni 28 mart üçün proqnozlarını sizin nəzərinizə çatdırmaq istəyirəm. Çünki hər bir insan, hər bir fərd individualdır. Hər bir insan gələcək öz, hər kəsin öz baxışı var, öz getdiyi yol var. Ona görə də bürcləri ayrı-ayrı deməklə bu barədə sizə bir qədər kömək olmaq istəyirəm. Qoç bürcü ümumi məziyyətlərinə görə düşərlə bir gün hesab etmək olar. Məncil alqı satqısı və ya təmir işləri üçün uğurlu vaxtdır. Ulduzlar siyasi proseslərdən uzaq olmağınızı tövsiyə edir. Demək ki, bu gün o əvvəldə dediyim kimi məs Qoç bürcülər üçün, Qoç bürcüləri üçün məs siyasi məsələlər onlara zərər gətirə bilər yəni dalana tirana bilərlər, mənfi nələrsə ola bilər o baxımdan, yəni siyasi, hətta müzakirələrə belə məs bu günə qoşulmayın. Yəni bilməm, mən özüm qoç olaraq bunu bacaracağam, bacarmayacağam, çünki siyasi situasiyanın episentrində oluram hər zaman, çünki informasiyasız dura bilmirəm. Buğa bürcü. Hazırki mövqelərinizdə azacıq redaktə etməyinizə ehtiyac var. E, yəni mövqe deyəndə hazırki durumunuz, hazırda bəzi insanlar başa düşmür, yəni əlinizdə olan, e, durduğunuz mövqe, ya yəni, durduğunuz durum, çatdığınız e, məqam, onları e, biraz dəyişdilik eləməlisiniz. Çünki bu gələcək işlərinizin sürətlənməsinə xidmət edə bilər. Yəqin sizi geri çəkən nələrsa var ki, ona görə astroloji göstəricilər sizdən bunu tələb edir. Bu sövdələşmələrində diqqətli olun ki, varlanmağınız sürətlənsin. Əkizlər bürcü. Darıxdırıcı məqamlarınız arxada qalmaqdadır. Elə addımlar atın ki, ətrafda rəğbət oyadasınız. Çox da uzaq olmayan ünvanlara səfərə çıxmaq daxili rahatlığınızı təmin edəcək. Ümumi günün göstəricisi, yəni normal şəkildə özünü biruzə verir, amma ə münasibətlər sistemində müəyyən qədər dəyişlik eləmək, yəni yenilənməyə səy göstərməlisiniz. Bu da səfərə çıxmaqla daha yaxşı olar. Çünki səfər adətən insan çıxır çoxdan görmədiyi adamları, doğmaları görməyə. Əgər ayrı bir variantınız sizdə də varsa, buyura bilərsiniz. Xərçəng bürcü Sağlıq durumunuzu nəzarətdə saxlaya bilsəniz, yazın bu gözəl günündən zövq alacaqsınız. İstərdim ki siz də bu proqnozların lap əvvəlində dedikləmə fikr verin. Deməli hər kəsdə bir mənfi şey ola bilər. Sizə də səhətlə bağlı o olduğuna görə biz proqnozu da öncədən ona görə deyirik ki, tədbirli olasınız. Çünki bir gün öncədən paylaşırıq ki, artıq həmin günə tədbirli olasınız. Ən azı beyin nədənsə xəbərdar olanda onu qarşısını almaq daha asan olur. Yəni bu gözəl gün də əsində gözəl bir bazar günüdür. Zövq alacaqsınız. Əgər sağlamlıq durumunuza diqqət yetirsəcəksiniz. Ruhunuzu zəng zənginləşdirmək üçün mənəvi meyaralara daha çox üstünlük verin. Maraqlı görüşlər də gün ərzində sizə müşayiət eləyəcək. Şir bürcü səhər saatlarında təxminən 11-in yarısına qədər göstərir. Səhər saatlarında müəyyən gərginlik gözlənilsə də, təmkinli olmaqla gözlənilən xoşa gəlməzdikləri aradan qaldıra bilərsiniz. Həmin vaxt elə bazar gündüdü, bəlkə gez yatıb gez durasız ki, həmin vaxt özü ötüb keçəcək. Yaşca özünüzdən böyük olanlara sayğı ilə yanaşın. Hə bir də Şir bürcündə onu göstərir ki, çoxdan bəri, yəni qailərdən bəri bir ideyası var, bir planı var. Dia habillə hir, onu həyata keçirməkdə biraz çətinli çəkir, ləngiyir, yəni təxirə düşmür, ləngiyir. Amma bax indi o ərəfəniz yetişib lazım bax bu bazar günündə oturub fikirləşəsiz yeni ideyalar gələcək sizə mütləq çünki beyin yaxşı işləyəcək bu gün. Onun həlli üçün bax belə düşüncələrə varmanız yaxşı olar. Qız bürcü bayram əhval-ruhiyyəniz indi axırıncı gün olsa da tətil günü. Bayram əhval-ruhiyyəniz davam edir hələ Siz də sizdə belə göstərir. O qarşıya qoyduğunuz məqsədlərə çatmaq üçün həm fikirlərinizin köməyini hiss edəcəksiniz. Bunun üçün evdə oturmaq yox, yəni aktiv əlaqələrdə olmaq lazımdır ki, e, yəni hər bir kəsin içində suallar var. O, gələcəyini e, təmin edə biləcək suallar. O sualları məsəhəmin adamlara verin, problemləri qabardın, çatdırın. Hər halda 10 nəfərədirsənsiz, bəlkə biri sizə kömək edə bilər. O baxımdan mütləq inandığınız, etibar etdiyiniz insanlara e, müraciət etməyiniz yaxşıdır ə qitar rejiminizə isə daha diqqətlə yanaşmağınız tövsiyə olunur. Tərəzi bürcü. Qarşılıqlı münasibətlərdə və fəaliyyətlə bağlı götürdüyünüz öhdəliklərdə problem, xırda problemlər gözlənilir. Yəni münasibətlərdə də, bir də o üzərinizə götürdüyünüz işlərdə. İndiki amansız cəmiyyətdə nəyəsə asanlıqla yetişməyə mümkünlüyünə inanmayın. Yəni hətta xüsusən də Azərbaycan kimi ə bir irticazı idarə etmə olan bir ölkədə belə bir e, nəyisə asan alınacağına e, ümid eləmək olmaz. Ona görə e, daha çox aktiv olmalıdı. Düzdür, deyirlər o, nə qədər sənə müqavimət göstərsələr, sən də güclənirsən. Bu tarixi e, əsərlərdə yazılır ki, düşmənin nə qədər güclüdüsə, sən o qədər güclənir. Bu bu baxımdan ey müqavimət var, demək sizdə o müqavimətə qarşı özünüzdə immunitet yaratmalısınız ki, e, hədəflərə çatasınız. Əqrəb bürcü. Maliyyə məsələlərində bir qədər sıxıntılı məqamlar gözlənilsə də, dözüm nümayiş etdirməlisiniz. Çünki bu aralarda birsiz iş olmadı, bayram günləri oldu e, və e, təbii ki, ölkədə də maliyəni o qədər çöküb dağıdıblar ki, insanlara normal adi pensiya verə bilmirlər. Nazirliyin əməkdaşları var ki, sıravi əməkdaşları tanışdığım olan yer deyirlər 4 ayda maaşla bilmir. Təsəvvür edin, Nazirlik ala bilmirsə görün sıravi insanlar, adam yerinə qoyulmayan yuxarılar tərəfindən insanlar nə vəziyyətdədir. Hə ona görə də səbir eləməlisiz. Bu gün belədək tətilin axırıncı günüdür. İnşallah gələn həftədən yəni yaxşı bir dövrün başlayağıdır ə e, bıraxdığınız səhflərdən də nəticə çıxarmanız tövsiyə olunur. Nahardan sonranı, yəni bu gün 28 martdan nahardan sonrakı dövrü, təxminən 2-dən günorta 2-dən sonrakı dövrü ərəfəni sevgiyə, münasibətlərə həsr elyin, yəni ailəyə həsr eləyin. Oxatan bürcü. Ailə sevgi münasibətlərində mövcud olan boşluqları aradan qaldırmağa çalışın. Hətta hətta çalışacağınız da gözlənilir, çünki gücünüz buna yetəcək alansa konflikt və ya ömürkücü yalnız zərərinizə ola bilər. Kimsə obyektiv doğru fikirləri varsa, razılaşın. Bir də bu bayram arəfəsində, bayram da deməyək, tətil arəfəsində, eee, yığılmış enerjinizi hazır eləyin ki, sabahdan, yəni birinci gündən gələn həftə üçün onu geninə bormaq fürsiliyə biləsiniz. Çünki səmərəli dövrəniniz yetişməkdədir. Oğlaq bürcü planetar quruluş, ənənəvi xəstəliklərinizin, yəni xroniki xəstəliklərinizə qəbər də billər bu hal-əfədə. Bu gün üçün bu baxımdan biraz tədbirli olmalısınız. Lazım olsa, ə, yəni əgər ə, ambulator muayən muayineyə və ya muaciliyə həkim varsa, müntəzəm ə, əlaqə saxlamaq lazımdır. Bu gün də əgər özünüzü narahat hiss etsəniz, mütləq zəngurun, buna baxmayaraq gün ərzində Aksər sahələrdə iş qüvvarlığınızın artacağı da gözlənilir. Yəni iş enerjisi sizdə bol olacaq. Büdcənizdə bazar gün olmağına baxmayaraq büdcənizdə artım da göstərilir. Su tökən bürcü, yəni havaların mülayimləşməsi hamidan çox sizi sevindirməkdədir. Bunun başca səbəbi isə enerjinizin artmasından irəli gəlir. Artıq sizdə o passivləşmiş, yerində sayan deyək enerji aktiv bir müstəviyyə qədəm qoymaqdadır. Bu da gələcək işlərinizin nəzərdə tutduğunuz hədəflərin tez çatmasında, sizin ora tez yetişməyinizdə əhəmiyyətli rol oyna bilər. Ümumiyyətlə enerji çox olanda bütün sahələrdə aktivlik baş verir. Lazımdır burada baş işlətmək, o, doğru zamanda, doğru adamlarla olmaq, doğru yerdə olmaq və doğru qərar vermək. Və bu da insanın yaşamasına stimul verir. Balıqlar bürcü. Bu gözəl bazar günündə yadda qalan hadisələr yolunuzu gözləyir. Ünsiyyətli olduğunuz şəxslərin çoxu sizə dəstək verəcək, həm fikir olacaq, yəni problemlərinizin həllində həllinə öz töhfələrini verəcəklər. Amma yersiz risklərdən də uzaq olmalısınız ki, sonda gülə biləsiniz. Səfər o qədər də məsləhətli deyil, yəni qalacağınız yer daha yaxşıdır, nəinki səfərə get getməyiniz. Məndən bu qədər. Digərtinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, tanrı ulduzlardan daha yüksəkdə durur.